Müharibə əlillərinə birdəfəlik ödəmə ilə əlaqədar komissiyanın tərkibi dəyişib. Bu, Prezident İlham Əliyevin imzaladığı fərmanla Azərbaycan Respublikasının ərazi bütövlüyünün, müstəqilliyinin və Konstitusiya quruluşunun müdafiəsi ilə əlaqədar hərbi xidmət vəzifələrini yerinə yetirərkən və ya həqiqi hərbi xidmət dövründə xəsarət alması və ya xəstələnməsi nəticəsində əlilliyi müəyyən edilmiş hərbi qulluqçuların və daxili işlər orqanları əməkdaşlarının, habelə onların ailə üzvlərinin sosial müdafiəsinin gücləndirilməsi ilə bağlı tədbirlər haqqında fərmana edilən dəyişiklikdə əksini tapıb. Azərsiğorta Açıq Səhmdar Cəmiyyətinin sədri komissiyanın üzvləri sırasından çıxarılıb. Qeyd edək ki, 1997-ci il avqustun 2-sinədək olan xidmət dövründə Azərbaycan Respublikasının ərazi bütövlüyünün, müstəqilliyinin və Konstitusiya quruluşunun müdafiəsi ilə əlaqədar hərbi qulluqçuların dövlət icbari şəxsi sığortası haqqında Azərbaycan Respublikası qanununun 5-ci maddəsinin Ç bəndində nəzərdə tutulan halların baş verməsi nəticəsində əlilliyi müəyyən edilmiş hərbi qulluqçulara, daxili işlər orqanlarının əməkdaşlarına və ya onların vərəsələrinə aşağıdakı məbləğlərdə birdəfəlik ödəmə verilir. 1-ci dərəcə əlilliyə görə 8800 manat, 2-ci dərəcə əlilliyə görə 6600 manat, 3-cü dərəcə əlilliyə görə 4400 manat.